Sıx avtomobil yolundan istifadə etmədən təhlükəsiz və rahat hərəkəti təmin etmək məqsədi ilə Bakıda ilk landşaftlı piyada asma körpü inşa olunur. Layihə piyada hərəkəti stimullaşdıracaq və iki əhəmiyyətli parkı birləşdirəcək. Belə ki, 8 noyabr prospekti üzərindən Fəvvarələr Meydanı parkına və Dənizkənarı Milli Parka körpü vasitəsilə piyada hərəkət təmin olunacaq. Körpünün layihələndirilməsi yerli mühəndislərlə yanaşı Almaniya və Niderland şirkətləri tərəfindən işlənilib. Piyada körpüsünün uzunluğu 230 metr olmaqla bir aşırımlı layihələndirilib. Piyada körpüsü metal tir aşırım qurğusundan ibarətdir və bir ədəd pilon dayaqdan vantlar vasitəsilə asılacaq. İşlər keyfiyyətli tikinti və dizayn materiallarından istifadə olunaraq icra edilir. Özündə piyada təhlükəsizliyi, cazibədar işıqlandırma, rahat hərəkət üçün geniş məkan və cəlb edən atmosferi birləşdirir. Dizaynda işlənmiş landşaft isə piyada hərəkətini gözəl bir gəzinti edəcək. Ekspertlər düşünür ki, sözü gedən ərazi şəhər daxili magistral kimi olduğundan orada piyada hərəkətini ya svetoforlu eyni səviyyəli piyada keçidi, ya da yerüstü keçidlə təmin etmək olardı. Yeraltı və yerüstü keçidlər insan yönümlü hesab olunmadığından layihəni məqbul hesab etmək olar. Amma hər nə qədər insan yönümlü keçid olsa da belə, bu mənim düşüncəmə görə üstünlüyü maşınlara yenə də verməkdir. Yəni maşınların altından keçən 8 noyabr prospektində axını ayırmamaq məqsədi ilə, axırı dayandırmamaq məqsədi ilə olan bir layihədir. Müasir şəhərlər buna üstünlük vermirlər. Müasir şəhərlər birbaşa olaraq piyadanı prioritet sayaraq maşınları ikinci dərəcəyə atırlar. Maşınları yerin üstünə və yaxud maşınları yerin altına salarlar. Piyadalar mütləq şəkildə prioritet olmalıdır. Xatırladaq ki, bu iddialı layihənin sorağı əslində 2015-ci ildən gəlirdi. Uzun illər yarımçıq qalandan sonra nəhayət ki, prospektdə yeni memarlıq simvolu uzanacaq. Elmira Səfəddin qızı İlqar Abdullayev, İTV Xəbər.